çıxmışıqsa hər cəzin içində. Cəzəzəzə. Magazində də getmişox, cəzəzəzə piyada. Bir əməlli kilometr bitirmişox, indi evə qayıdan. Həyətimizdə qızlarımızdan biri magazin açıqdı, gəlmişox onun yanı. Bax, bu yaxınlarda yaşayanlar. Tatyanin parkda. Haradır buranın adresi? Adresi yazarım sonra. Bizim kızlarımızın magazini. Bırak ne satır içinde. Bismillahirrahmanirrahim. Sağ ayağımdan çıkın. Sağ ol, hoş geldin. Hayırlı olsun. Sağ ol, sağ ol. Hayırlı. Hayırlı görsün. Ah, bəs bəs. Ne de şehirde. Olur bəhtən danışmaz. Biz de kuram kutuma bitirdik. Qəşək, əla. Burada sən yerində. Darxanda cəbə buraya qoyalım. Az olana bələçət. 350 manatdır bax biz ayında. Şeydən gəlmişdi o Sonsavada Fokus Price-in yanında. 450 manat idi bax bir dənə yeşik. Burada rəvanı 350-yə qoy. Qəşəkdir, maşallah. Sizin meyvələr hamısı eksotik meyvələr olur ən çox. Hana. Aa, limon. Limondu sarı. Özbek limonu, mangası, rəhbə, oturaq. Hayfçı orucu. Siz dünyada. Ay, məbulan xoşum gəldi, acı. Avladım şey, bir kutu sütdən alam. Mango. Konfetləri. Çox xoşum gəldi, şey. Özün yemsən. Açıb, açıb almışsın torunu. Heç nə, stop eləyək. Bizim ayağımıza ilk alışveriş. Bizde var, biz de şey, biz yapan bir şey. Valla, cireni tərifliysən, belə Azərbaycan pomidoru, öz pomidorumuz, öz musiqimiz. Bir alın, bir de gəlin. Sağ olun. Hoş günler hazırlıyorum. Geldim, çatdım öyle. Əməlli 6 kilometre yürüyüş edəmiş o hər gündən. Magazinə getmək fikrimiz yox idi. Sadəcə Tağı meşənin içindən çıxdıq rayona. Gidox bir dənə oradan girin. Bir ki, bombanlıyı almışam. Patka topkası var. Orada yeməyi həmişə nəsə aparırıq. Bunu da hələ kofe ilə zaten içməyə marshmallowlardır. Bu da hamamın turbaları biraz çətindir. Rakivenası tutulub hamamdan çıxma. Dərman aldım ki, biraz qaynar suyu boşaldıb, sonra bunun üstünə desən tökürsən, sonra bir 10-15 dəqiqədən sonra bir dənə güclü qaynar su buraxırsan. Səhv eləmirəmsə, çəkən dəfə aldığımın üstündə elə yazılmışdı. Bunu da bilməm, mətərdir. İşlədərəm. Bunlarla təmizləyərəm. Diş şöpə. Bu da o tort ləvazimatlarımı yığmayan qabım balaca idi. Sığmırdı içinə. Biraz böyüyünü almışam. Görün, bunu yerləşdirə bilirəm. Da şıqaq səliqəyə salmaq lazımdır koridorda. Həmişə bir dənə xüsusiyyətim var ki, bir şey qutarmamış yerini doldurmağa çalışıram. İmkan dairəsində mümkün qədər bir şeyin sonuna çatmamış əvəzinə bir şey istəyirəm alım ki, təmiz qutarandan sonra, məsələn, adamlar elə biraz var da, arxayın olurlar. Heç ondan xoşum gəlmir. Nə olur olsun, həm produkt, həm əşya baxımından. Həmişə istəyirəm ki, ehtiyat olsun, zəfat olsun. Elə bir narahat oram bir şeyin sonuna çatanda. Bu çöp də elə, bu burada qalmışdı. Dedim, qoy, magazində qabama çıxdı. Ağlıma gəldi ki, az qalmışdı. Dedim, qoy, alım, qutarmasın, dolu olsun. İmkan dairəsində hər şeyi, başqa şeyləri də olsun. Çay, çörək, məsələn, onlar lazımlıdır, vacibdir. Amma vacib olmayan şeyləri də boş saxlamıram qabları.
Yıktım, yığıştırdım. Tat şeylerini bura koydum. Yani tat şeyler deyəndə kreska, boya, bunlar hamısı konditor paketlerdir. Bunun içine yıktım. Masakaların kutusu, başlıklarımın. Burada noğullar, üstün bezemeye, şirniyatları. Böyle. Makaslar zaten şirniyat şeyler de yanıyor. Mısın bu kaba? Böyle bir kaba oldu. Hala boş yerde var. Yine alıyorum ara. Bu kabada yarım ilde aldığım, hele de koymamışım saçımı. Bu saçımı koymak istiyorum. Bu renci. Hele öz saçımdan biraz açıktı. Öz saçım ışıkta böyle parlıyor, açıktı renci. Karışını verir. Tünt şokolat rengidir. Güneşte böyle açık olur. Ama bu onu biraz açık tondu koyasın. Hele bu 7'sin çizimde de koymuştum. Daha sivetli olmuştu böyle. Bunlar da ne dekor şeylerimdi bir şey. Lens, şam, iğneç, vitaminler, banoş öyle mi? Laklar. Çok işletmediğim ama lazımlı şeylerdi. Bak bu yaxşı şeydi kadınlar, hanımlar. Sakarmaya pasta. Ben bundan çok istifade edirim. Kim ki lazer etmir onlar için. Yaxşı da. Balok şeydi. Şehriyatı da geçerdi. Alergi azat vermir. Özü de çok uzun zamanda istifade edilir. Kışa var. Bakın dona. Şir dona. Değil. 1 manat. Azerbaycan pulu da. Banoş, o vaxtı nəzir çıxmışdı. Sonra orada qaldı. Mama, etik kızım o vaxtı bir jumpa yedim. Ha. Yaxıb yeşil bir kanışır. Koyun bura, kızım o ayrı puldu. Koyuram. Şah, yığışdıraq. Banoş hanım da gəldi bu arada. Biz açım, çıkıyız. Mən başım qarışdı, çəkiliş eləyə bilmədim. Telefonda danışadan şişirdim. Вот, лак, мамин любимый. Mən любимый, məsəbimli lakım. Buna bu rəhdə xoşum gəlir. Bir də al qırmızı. İndi yoxdur, qutu al qırmızı. Мама любит цвета фиолетовый. Sonra любит бордовый. И ты любишь белый, мам? O, bu rəhdə xoşum gəlir, gündəlik. Bir dənə də rəhdə var, bir qəşə. Bu, çalışmışam bu. Bu da qəşək rəhdi. Mən də göstərəcəm. Göstərmə, göstərmə, yığışdıraq. Bir dənə də belə sırğam var. Bir iki dəfə giyinmişəm. Yaya uyğundur. Buna yaraşan paltar olsa çox uzundur. Dostur. Çox adamın çiyindən də keçir. Ama rəngi də xoşum gəlir. Əl işi düzdə. Əldə düzəllənib. Qoy banuş qutusuna qoy. Bu qutuda çox işlətmədiyim şeylərdir. Ona görə bura qoymuşam bunu da. Baxın. Şkaflar gündə bir-bir həll eləyirəm. Buranda dərman qutusudur. Bu da Rəsulun aktyor çəkiş qutusu. Bunların da yanında bu tərəfi də mənə hissə. Şah. Oldu belə. Bir dənə burada bunlar bankalardır. Kürəyə qoyan bankalardır. Bunlar yecənə verdi. Düzü mən qoya bilmirəm. Amma heç işlətməmişiqdir. Bu qədər. Mam. 1 kilogram unun pontik xəmirini hazırlayıram. Bunun üçün 140-150 qram kimi yağdır. Əritmişəm, isidib, yumuşatmışam daha doğrusu.
400 ml süt əlavə edirəm. Süt də ilıqdır. Yəni ki, çox buz kimi deyil. Mayalı xəmir olası deyə buz kimi istifadə edəmirəm. 100 qram şəkər tozudur. Təxminən yarım stakandan 1-2 qaşıq çox olar. Üç yumurta. Bir paçka vanilin və yaxud şəkərli vanilin və yaxud vanil ekstraktı. Bir çimdik. Bir çimdik duz, bir çimdik həm də tam üçün. 10-11 qram quru maya götürmüşəm. Bu elə üzərində yazılıb 1 kg onun üçün nəzərdə tutulub. Yaş maya da istifadə eləmək olar təbii ki. Bunları qarışdırıb 1 kg da ələnmiş unu üzərinə əlavə edib. Qoyasıyam, qəşəng xəmir yoğurub, verəsiyam bunu dincəlib mayalanmağa. Bu da bizim poncik xəmirimiz. Donuts poncuklarının xəmiri. Reçepti. Xəmiri qəşəkcə yoğurdum. 1 kg unla. Baxın, belə bu yumuşaqlıqda xəmir. Alındı. Qoyuram bunu gəlməyə necə desək. İsti bir yerdə streç və yaxud belə çay dəsmalı saldım. Birazdan streç keçirirəm üzərinə. Qoyuram özünə gəlsin. Tavam böyükdür deyə həllik çay dəsmalı saldım. Xəmirimiz qəşək-qəşək mayalanıb. Və yarım saatin içərisində. Dön, havası maya iyi çıxsın deyə bir də yoğururam. Çündələrlə ayırıb yayasıyam. İndi göstərim. Qalan hissəndə yəqin bilirsin. Çox öz poncik pişirənlər. Yəvəlcə əlimə yapışır, yumuşaq xəmir götürmüşəm. Çox az un səpərək. Bunlarla da kəsərəm. Fikirləşdim ki, belə bu boyda poncikləri eləyərəm. Bununla da ortasının şarikləri. Belə 1 santimetr kimi qalınlıqda yaydım. Bu şəkildə də kəsərəm. Bu ilə də belə orta varanı. Ortalarını şarikləri də xəmirə qatmaq istəmirəm. Elə yumru-yumru da pişirərəm salıb. Şişəyə yumru forma var. Bir də qəşək görünür. Bunlar da hələlik bir listə yığım. Ən axırda indi yarı qoyum qızmağa. Sonra tez-tez pişirim qazın yanında. Bunu biraz qalın götürüb sobada da pişirə bilərsiniz. Soba listində. Yağsız da. Yenə də poncik kimi, bulku kimi alınasıdır.
Pontikləri bişirib qurtardım. Üzərinə çəkmək üçün glazur hazırlamışam. Siz istədiyiniz kimi şokoladlı glazurdan istifadə edə bilərsiniz və yaxud başqa şəkər pudrası sadəcə üstünə səpə bilərsiniz. Yumurta ağı ilə şəkər pudrasını qarışdırıb, çırpıb qəşəy üstünə çəkmək olar. Yəni bu zövqə görə olduğu üçün çəkmədim bunu ayrıca. Və yaxud da 200 ml kimi qaymağın içərisində 10%-li ya da 30%-li qaymağı isidib, şokolad plitkalarının içərisində əridib, bir paçka yarım təxmini. Onu da üzərinə çəkmək olar. Bu da yaxşı üsuldu dadla alınır şokoladlı pontiklər. Покажи. Мама, мне с тобой я люблю такое делать. Да, мама? Да. Ты правильно пишешь, да? А, мама, руки. Она была беречень до старым, ему шахотом. Baxın, bunun içində boş yerlər də var, ona görə də, məsələn, bax, krem də doldurmaq olar. İstəsəz içərisində. Ekler üçün mən belə. Nə qəşək yumuşaqda, baxın. Yəni, adi çörək piraşqı xəmiri kimi deyil, ekstra yumuşaqda belə. Şokoladlıların üstünün banını bəzəyir. Mən bu arada bir dənə səhvə yol verdim. Glazura rəng qatasıydım ki, bəzilərini cəhrayı rəngdə, bənövşəyi rəng eləyim. Qarışdırıb cəhrayı yerinə qara rəng qatdım. Çirlən kamerada oldu. Nəhayətində ağ, bir də qara alındı. Amma bunlar əslində cəhrayı rəngdə olmalıydı. Heç evə yox. Amma sizə deyim ki, çox dadlıdır. Hər kəs istəyir şokoladlısı. Biraz indi mən buraları yığışdırmalıyam. Bu banı işə qarışdı. Biraz hər şey dəyişdi. Bu gün də belə pontiklərlə başa vurduq. Sağ olun ki, izlədiniz. Təşəkkür edirəm. Dəstək üçün bəyən işarəsinə basmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Hələlik.